Oy qız gəzmə aralı. Qiymətli sərvətimiz, mədəni xəzinəmiz muğam. UNESCO tərəfindən bəşəriyyətin ən möhtəşəm sənət abidələri siyahısındadır. Ölkədə muğamla bağlı həyata keçirilən hər bir layihə bu sənətin təbliğinə, muğam ifaçılığının yüksəldilməsinə xidmət edir. Azərbaycan televiziyasında növbəti dəfə yayımlanacaq muğam müsabiqəsində üzə çıxarılacaq gənclər milli musiqimizə yeni nəfəs gətirəcəklər. Muğam sənəti elədir ki, bu şifahi sənətdir. Dildən dilə, ağızdan ağıza keçən bir sənətdir. Onu ustadlar bugünkü gənclərə öyrətməsələr, onlar yetişməsələr və bütün qəlbləri ilə, bütün həyatları ilə bu müsabiqədən sonraki muğamla bağlı həyata özlərini həsr etməsələr, əlbəttə ki, muğam inkişaf etməz. Muğam müsabiqəsinə yaşı 8-dən 30-a qədər olan yeniyetmə və gənclər dəvət olunurlar. Sənət qəbulu martın 28-nə kimi davam edəcək. Yeni gənc nəsil yetişir, muğamlarımız əmin əllərdə olur və atalarımızdan, babalarımızdan süzülüb gələn bu muğamlarımız gənc nəsilə aşılanır və deyərdim ki, çox böyük əhəmiyyəti var. İstər xaricdə, istər elə Azərbaycanın özündə böyük kütləyə malik bir yarışmadır. Seçim turu ölkəmizin müxtəlif şəhər və rayonlarında, Naxçıvan Muxtar Respublikasında, Bərdə, Gəncə, Sabirabad, Xaçmaz, İsmayıllı, Şəki və Lənkəranda keçiriləcək. Müsabiqə mayın 10-dan etibarən həftədə 2 dəfə, çərşənbə axşamı ilə cuma axşamı günlərində Azərbaycan televiziyasında canlı yayımlanacaq. Leyla Abbasova, Rüstəm Mikailzadə, Xaliq Əliyev, AzTV Xəbər.